Hər birinizi salamlayıram podiumdan əziz xanımlar. Bu gün kolleksiya təqdim edəcəm sizə. Orta yaş qrup üçün belə bir libaslarımız gəlib. İkili bir gözəl, döndü xanım-xata və analar üçün təqdim edəcəyim kolleksiyamızdır. Belə bir libasımız proshva ilə fışfıqlarla işləməli bir gözəl modeldir. Qollarında qafre plise pencəyidir. Pencəyin önü açılarak içində ayrıca bir qollu bu formada belə bir libası var yenə də vışırfqa işləmələrlə çox gözəl bir libastı. Xanım xatın analar üçün belə bir məclisə giyə biləcəyi. İç astarlığı pambıqdan, üstü isə Türkiyədən şfonla belə bir gözəllikdir. 46-dan 54 ölçüyə qədər xanımlar. Bax belə bir xanım xatın ana libası. Və bu gözəlliyin istirəm sizə bax bu dekorunun gördüyünüz bu işçilik həm də ətəyində davam edir. Ətəyində izləyəsiz. Çox zəngin, samballı bir libastdır. Elə samballı xanım, xatın xanımlar üçün. Növbəti gözəllik yenə eyni silsilədən, növbəti bir gözəllikdir. Bu da bizdə olub bitib, yenidən gəlib. Gülməxmər formasında ipək üzərində atlas işləmə, plise yubqa formasında, kostyum kimi gördüyünüz kimi, ətək və kofta formasında gözəl bir libastdır. Qollara da baxın, qolda belə bir fərqli işçiliklə Və bax belə bir əla modelimiz gəlib. Ölçülərini sizin diqqətinizə çatdırım. 46-dan 52, 54-ə qədərdir. Və belə bir gözəl modelimiz. Çox sevilən bir model formasıdır. Bu da kostyum şəklindədir. E, sanki kofta və ətək formasındadır. Proşva, vışfqalar var üzərində. Baxın, bütün proşva, vışfqalarla aksessuar var üzərində çıxır. İsteyə görə xanımımız digər çıxarır, isteyər qalar. Yaxasındakı işçiliyə baxın. Çox incə libasdır. Bax belə bir xanım, xatın, səliqəli, gözəl bir libasdır xanımlar. Baxın, şfondur, yubkası da bu formada. Ətəyin sonluğuna baxın. Çox gözəl modellər gəldi bu gün. Ölçüləri də 44-dən 50-yə qədərdir. Hər birinizi dəvət edirik pozuma.